Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. 85 yaşlı canlı əfsanə, SSR xalq artisti Zeynəb Xanlarova Azərbaycandan köçüb. Oxu24.com xəbər verir ki, bu barədə olay az məlumat yayıb. Bildirilib ki, müğənni İstanbulda yaşamaq qərarına gəlib. O, şəhərin lüks küçəsi olan Nişandaşındakı evində qalır. Sənətkar yalnız iş və digər məsələlərlə bağlı Bakıya müvəqqəti gəlir.